Aa dostlar bax, Adurt'dayıq. 2 gün burada Nolarik'in əfsanəvi taburu döyüşü olub, 2 gün. Rəhmətli İsmailov Samalda Vətən Müharibəsi qəhrəmanı, baş gezirimiz. Erməni rabitəsinə qoşularaq 2000-ə yaxın erməni qüvvəsini, yəni buradan geri çəkil əmrini verib erməni dilində. Geri çəkiliblər, ona görə də İsmailov Samala məhz Adurt Fatih deyirlər. 2 gün qızğın döyüşlərdə Əfsanəvi taburun canavar döyüşləri. İsmailov Camal, Cəbrəliyev Süphan, Vəliyev İlyar, Quliyev Şəhriyar, Qəmbərli Elton, Əzizov Xəyyan, Abbasbəyli Əmid, Tayyib Ramiq, Haşmov Tərzan, Əliyev Kərim. Bax burada amansız döyüşlər oldu dostlar, amansız. Allah hər birinə rəhmət.